Ötən gün axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkəçər rayonunun Əzizli və Yuxarı Şorça yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarı Ayrım və Zəyliq yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə APA televiziyasına Müdafiə Nazirliyi ilə bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.